Hörmətli izləyicilər, 86 min manata sizə 3 otağa düzəlmə əla mənzil təklif edirəm. Bazarda bu qiymətə orta mərtəbədə, nə sonuncu mərtəbədə, nə birinci mərtəbədə, heç yerdə bu qiymətə mənzil yoxdur. 3 otağa düzəlmə 86 min manata. Çünki bir otaqlılar zaten 90 mindən yuxarıdır bu dəqiqə kupçalı mənzillər. Bax belə bir giriş isə burada giriş qapısıdır. Giriş qapının sağına bax belə bir mətbəx salınıb, arası bu formada kəsilib. Koridor, giriş və mətbəx isti döşəmədir. Görürsünüz, havalandırma burada da nəzərdə tutulub. Burada da əlavə havalandırma yeri nəzərdə tutulub. Bu mebelin yeridir. Aboy vurulmayıb, saxlanılıb. Belə bir mətbəx. Koridorumuz bu şəkildədir. Solda giriş mebeli yığdırmaq imkanınız var. Burada yerləşir hamam otağı. Təkcə tavan hissəsi qalıb. Onu da hazırlayıb sizə hazır vəziyyətdə təhvil verəcəklər. Yəni bu dəqiqə iş gedir. Siz gələnə yəqin ki hazır olacaq. Qapılar da çox keyfiyyətli. Bina tam yaşayışlıdır. Suyu, qazı və elektrik enerjisi fasiləsizdir. Binanın su anbarı, sürətli lifti mövcuddur. Bura yataq zaldır. Zalın qarşısında açıq eyvan sahəsi var. Xırdalan şəhərində yerləşir, bir daha vurğulayım. Belə bir zal hissə, burada isə yerləşir mənzilin birinci yataq otağı. Mənzil o qədər işıqlı mənzildir. Gün çıxana baxır, yəni gündüz vaxtı, heç axşam vaxtı da yəni burada çox işıqlı olacaq bu mənzil. Görürsünüz vəziyyətini, hazırki vəziyyətini. Burada birinci yataq otağı idi, baxdıq. Kupçalı mənzildir. Kupçalı mənzildir, dövlət ipotekasına yararlıdır. Burada isə yerləşir növbəti yataq otağı. 3 otağa düzəlmə 86 min manata 53 kvadrat metr mənzil satılır, hörmətli izləyicilər. Satışda qalmayacaq. Gəlin yararlanın bu təklifdən. Sizin də əmlakınız varsa müraciət eləyin, satışında yardımçı olaq. Sağ olun, salamat qalın.